20 December, 99 is a dark, but at the same time, glorious page of our nation. The night of the awakening of the people under occupation for 70 years. The night that revealed the true face of Russia to us. People who are not afraid of tanks and guns took to the streets and revealed their day-year independence. Many women, children, and innocent people were killed. But thanks to these people, we got our freedom. The people of Azerbaijan will never forget their heroes. Long live Azerbaijan! Gərib dünyanın hayısına, qışına, həmişə qərb olubdur, gül çiçək yağışına, şəhidlər xiyabanı, Məmməd Əmin Amalı, Əhməd Cavad şehididir, vətəni sevənlərin əbədi and yeridir, şəhidlər xiyabanı. Məzarlar doğma yaxın, məzarlar yan yanadır, övladlarına ağı deyən müdrik anadır, şəhidlər xiyabanı. Qəsdimizə durdular, sinəmizdən vurdular, günahsızdır qırdılar 20 yanvar günü. Geriyə çəkilmədik, qorxu nədir bilmədik, şəhid olduq ölmədik 20 yanvar günü. Neçə-neçə qəhrəman susturuldu həmin an, küçələrdən axdı qan 20 yanvar günü. Dil açdı daşımızda, qaldı yaddaşımızda 20 yanvar günü. Neçə günahsız insan boyandı qana, zalimlər zülm etdi məzluma cana, matəm əks olundu Azərbaycana, bu tarix yazıldı bədqələyanda, yollar qanıcı ilə qırmızıya aldı, güllərə susmadı, canları aldı, Allahım bu necə dəhşətli haldı, silinməz yazıldı bədqələyanda. Yavaş yeri asla dayan, bu torpaqda şəhid yatır, çiçək deyil burada soran, qərənfildir qanda batır. Asta yeri təmizlə dur, bu torpaqda şəhid yatır, qaytar yurdu əzmlə dur, şəhid qanı qisasdadır. İgidlərim şir olacaq, vətən bütöv bir olacaq, yurdlar əziz. Pir olacaq, gələcək o ilim mənim, bülbül havalanır uçur, incibdir gönçəm açmır, daha qızlar dəlib qaçmır, qəlib səyib gülüm mən. Zalim ölünməsin zülümləri ilə, min bir möhtanı ilə, min bir şər ilə, həqiqət uğrunda ölümləri ilə, ölüm kamına çəkdi şəhidlər.